Bildiyiniz kimi Rəşad Dağlı barigaları yığıb sürüyən bir meyxana demişdi. Ondan sonra uzun müddət içəridə yatmış, yaxınlarda azadlığa buraxılmış bir bariga Rəşad Dağlını təhqir eləyib ailəsini. Rəşad Dağlı da dözməyib, gedib onu qətlə yetirib. İndi mediada yayılan məlumat budur, əziz dostlar. Amma Rəşad Dağlı, mən meyxana dinləyən bir adam deyiləm, meyxana həvəskarı deyiləm, onu qabaqçıdan deyim. Məsələn, bir meyxanaçı gedib kimisə qətlə yetirirsə, haqlı haqsız, mən yəni ona haq verirəm ya vermirəm, onu da deməyəcəm təbii ki. Təhqir olunubsa cavabını verib, okey. Deməli, yəni bir polis də adam öldürə bilər, həkim də adam öldürə bilər. Başqa bir peşə sahibi də. O demək deyil ki, o həkim adam öldürdüsə, digər həkimlər də qatildir. Yəni, meyxanaçı gedib adam öldürübsə, o demək deyil ki, meyxana qatil yetişdirir. Biraz yazanda xahiş edirəm diqqət.